videoya keçməsən Əlbəttə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Sentyabrın 3-də saat 20.35-də Kürdəmir stansiyasından 14 km cənubda Kürdəmir rayonunda baş vermiş zəlzələdən dərhal sonra adəyə müvafiq xidmət sahələrində infrastruktur obyektlərinə texniki baxış keçirməyə başlayıb. Sünü mühəndis qruqlarının körpülər, tunellərin vəziyyəti yoxlanılır. Yeni sabah az xəbər verir ki, bu barədə Azərbaycan Dəmir Yolları qeyəsə məlumat yayıb infrastrukturda aparılan operativ texniki baxışla əlaqədar olaraq Ağstafa-Bakı marşrutu üzrə hərəkət edən sərnişin qatarlarının sürət həddi 50 km/saata endirilib, yük qatarlarının hərəkəti isə müvəqqəti olaraq dayandırılıb, deyə qurumdan bildirilib. Bundan əvvəl avqustun 31-i zəlzələlərin tədqiqatı bürosunun məlumatına əsasən Şəkistan siyəsindən 15 km cənubda Şəkroğuz sərhəddində zəlzələ qeydə alınmışdır. Zəlzələ hiss olunmayıb.